Dəyərli dostlar, Xırdalan şəhərində 3 nömrəli məktəbin yaxınlığında yeni bir mənzilimiz çıxıb satışa, 3 otağa düzəlmə, gözəl bir təmiri var. Burası qonaq otağıdır. Qonaq otağından mətbəx keçidi var. Burası mətbəx hissəsidir. Bütün mebel, hər bir şey quraşdırılıbdır. İşıqlandırmasından tutmuş hər şey gözəldir. 65 kvadratdır, dəyərli dostlar. Hündür mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşdirilir. Keçək, digər otaqları çəkim, təqdim edim. Burası koridor hissəsidir. Əsas giriş qapısını görürsüz. Mənzilə daxil olduqda burada hamam sanuzeli yerləşdirilib. Hamam sanuzeli birlikdədir. Aksesuarlar, duş kabinə falan, hər şey quraşdırılıb, yeri və yerindədir. Və burası uşaq yataq otağıdır. Belə bir uşaq yataq otağı var. Koridorun genişliyi də gözə çarpandır, iridir. Burada isə şkaf yerləşdiriblər, dolab kimi, əşyalarınızı yığmaqdan ötəri. Və burası yataq otağıdır. Yataq otağından eyvana çıxışı var, dəyərli dostlar. Mənzilimizin qiymətini açıqlayım sizə. Xırdalan şəhərində 3 nömrəli məktəbin tam yaxınlığında. Belə gözəl bir mənzil, 65 kvadrat, qiyməti 99 min manat start qiymətdir. Real alıcı ilə danışmaq olar, dəyərli dostlar. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər. Var olun, sağ olun.